Şuşaya işıq çəkilir. 28 ildən sonra şəhərin nura boyanması, özü də bunun bayram günündə reallaşması hər birimiz üçün iki qat bayramdır. Azərişıq Açıq Səhmdar Cəmiyyəti işçi qüvvəsinin köməkliyi ilə elektrik xətlərinin çəkilməsini artıq yekunlaşdırmaq üzrədir. Şuşa şəhərinə işıq çəkilməsində hal-hazırda bu qardaşlarla, bu işçilərlə işləyirik. Azərişıqdır da bu? Azərişıq, bəli, Azərişıqdır. Hal-hazırda biz Çanakkale kəndinin yaxınındayıq. Şuşa şəhərinin kəndidir, Çanakkale. O kəndin 7 kilometrindəyik. İnşallah şəraitə, hava şəraitə baxmayaraq hal-hazırda görürsünüz. Yəni uşaqlar canla, başla işləyirlər. Neçə gündür burada işləyirsiniz? Burada harada bir 10 gündür, 12 gündür. Hazır istiqamətindən toku götürmüşük. İnşallah yüzü şüya tərəfdə qalxırıq. İnşallah, Allah kömək olsun. İnşallah. Qəhrəman əskərlərimiz alıb Şuşa şəhərimizi. Biz də prezidentimizin göstərişi ilə işıqlandırmağa çalışırıq. Şuşaya təkcə işıq çəkilmir. Şəhərdə digər infrastruktur da qurulur. Hazırda ərazidəki obyektlərin və binaların dam örtüyü bərpa olunur. Neçə belə dam örtüyü düzəltmisiniz? Buranı həll elədik. Bir də oteldə yuxarıda qonaq ev var. Oranı da keçinləşdirdik. Şuşada işləməyi necə? Ləzzət edir. Əla, əla. Çox gözəl. Super. Allah canan prezidentin canı sağ eləsin. Ali baş komandanın hesabına biz hamımız burada, güclü ordumuzun hesabına hamımız burada indi dururuq, çalışırıq, işləyirik. Allah şəhidlərimizə rəhmət eləsin. Beləliklə Şuşa tarixi görkəmini saxlamaqla ən gözəl şəhərlərdən birinə çevriləcək.